Sadiq müəllimin evində qonağıq. Xoş gəlmisiniz bir daha. Çox sağ olun. Sadiq müəllim, maşallah hazırlığımızı görmüşük. Nəsə belə maraqlı, ləzzətli bir şeylərə oxşuyur. Bugün nə hazır edəcək qonaqlara? Bugün mən birinci başlayacağım qaz ətindən. Başqa bölgələrlə fərqli olaraq. Yəni, kürdəmir sayağı çox gözəl alınır. Yəni, dəfələrlə bunu eləmişik, yoxlamışıq. Şabalıd, turşu, ondan qazı qoruma etmişləcək. Qaz qoruma. Sonra qaşqallarımız var, o soyutma yox, kebab yox. Mən daha məsləhətli bildim ki, elə soğanla qorumaq, nar dənəsi ilə. O da çox gözəl alınır. Sonra da ki, çəki balığın, deməli, çəki balığın çox bölgələrimizdə qazan balığı deyirlər, göy balıq deyirlər. Ancaq əslində bu balıq hazırlanması lənbiz, yəni dədə-babalarımızdan qalma əsl bu yeməyin adı lənbiz balığıdır. Bu üç yeməyi inşallah, inşallah hazırlayıb təqdim edəcək. Bu da qaşqallaqdır. Qaşqallaqımızı da göstərək. Əla. Balığımızı da göstərək ən əsası. Ay, maşallah, artıq təmizlənib. Bəli, Kürdəmir rayonunda ən sevilən kür çəki balığıdır. Bunun da ləmzim pişirəcəm inşallah dediyim kimi. İnşallah. Bu çay balığıdır, düzdür? Bəli, kür çayının balığıdır. Bugün deyirəm, verilişimizdə bir siz nə olacaq? Yeməmsiz qaz ətin, görməmsiz ləzzətin. Görərsiniz inşallah. Bu günləri inşallah ləzzətli oyunda qaz ətinin ləzzətini görərsiniz. Və həmçini başqa yemək. İndi bunu doğrayandan sonra ne edəcəyik? Bunu biraz qaynatacağım. Aha. Suyun atıb sonra qoracağım. Qoracaq. Və bugün artıq son nəticələr bilinəcək.
sonra arkada tərəvəzlər var. Demek xiyardır, badımcandır, bibardır, göğərtidir. Boş vaxtlarımızda kürdə balıq tuturuq. Nəvələrim də pastayını mənlə gedir. Onlar biraz gec gedəndə balığa darxırlar. Deyir, baba, çoxdan da gedmir. Burada məclislərə zat da siz nəsə yemək zat belə şeylər məşğul olursunuz yoxsa? Yox, məclislərdə. Yox, yaxın Ağrəbə toyunda. Hə. Qazımız hazırdır. Qazımız hazırdır, bəli qazım. İndi onu qaynadacağıq. Ocağımızı yandırdıq. Ocağımızı yandırmışıq, ocağımız yanı. Deməli, qazı doğramışıq. Deməli, harisa 2 kiloya yaxın qaz ətdi. 400 qram şabalıqdır. 200 qram da turşudur. İndi qazı qoyuruq qaynamağa. Qaz qaynayandan sonra, biraz sonra suyunu atacaq. Sonra şabalıqla, dediyim kimi, alça ilə qovuracaq. Alçanı göstərək, hansı alçadan da, nə qədər dedik? Albuxara alça, bab budur. Harisa 200 qrama yaxın şeydir, alça. 400 qram şabalıqdır. Bəli. 300 qramdan da biraz artıq soğan qatacaq. Qatacaq. Bu ilə də qaz ətimiz olacaq hazır. Aha, indi nə qədər qaynayacaq o? Harca 15-20 dəqiqə. 15-20 dəqiqə. Qaynayacaq düşəndən sonra. Bəli. Sonra soğanla qızardacaq onu. Bəli, soğan. Dediyim kimi şabalıq, bir də turşu. Turşu. Aydındır. Keçək ikinci yeməyimizə. Bu da qaşqallardır. Qaşqallar da həmçinin 15 doğradıqdan sonra onu da bir 15 dəqiqə, 20 dəqiqə qaynadacaq. Qaynara düşəndən sonra. Sonra onu da soğanla, bir də nar dənəsi ilə. Qazana hardasa ətin üzü örtülüncəndə 1 litr yarım su əlavə elədik ki, 15 dəqiqə, 20 dəqiqə qaynara düşəndə qaynasın, ət yumşaq olsun, qoranda tez rahat həm də ləzzətli yemək alırsan. Bəli. Bunu da qoyuruq ocağa. İndi isə keçək əsas məsələyə, balığa. Kür balıq.
Kürdəmir iştirakçıları, bizim dəyərli ev sahibimiz Sadiq müəllim sizi qarşıladı, evinə qonaq dəvət etdi və biz heç vaxt itirmədən istəyirik yenə bu məşhur oyunumuzu, ilk şansımızı yenə də sizə təklif edək və qarşınızda gördüyünüz kimi meyvələr var. Ümumiyyətlə, əhval ruhiyyə necədir? Əla. Yaxşıdır. Bugün finaldır da bilirsiniz, artıq bu nəticələr açıqlanacaq. Və son ballarımızı qazanacağıq. Və heç bir bala siz dırnaq arası yanaşmayın. Bəzən elə olur ki 5 bal, bəzən elə olur ki 3 bal çox böyük, mühüm rol oynayır. Ona görə bütün oyunlara biz diqqətlə və məsuliyyətlə yanaşmalıyıq. Qarşımızda meyvələr var, almalar var. Və biz almaların, belə deyək, bir əllə kəsəcəyik. İçindəki tumları götürüb boş qaba qoyacaq. Bir əlini, bir əlini də qoyasın bura. Bəli. Kim çox tum topladı, o qalibimizdir. Amma qeyd edim ki, bir almayla işimiz tam bitməmiş, digərini paralamaq olmaz. Və qarşımızda bıçaq var. Bizə verilən zamansa, hər iştirakçı 40 saniyə və dediyim kimi, təkcə yenə qeyd edirəm ki, bir almanı işimiz bitirməmiş, digərinə keçmirik. Birinci rəylimiz kimdir? Həmişə bu başlayıb, bu da başlasın. Başlayaq. İndiyə qədər üçündə də bu başlayıb da birinci. Və özdə demək olar ki, hamısından xal qazanıb. Bu dəfə də şansımız nə qədərdir? 100%. 100%. Başladıq.40 saniyə. Stop! Merhaba, buyur. İndi isə buyursun bizim artıq hakimimiz Minəş xanım. 1, 2, 3, 4, 5 ədəd. Bəli, 5 ədəd. Asət müəllim 5 ədəddir. İndi ikinci ürəyimiz kimdir? 15 balı namizədlərdən. Bəyim xanım, buyurun. Mən orada heç nə götürə bilmirəm. Hazırıq. Başlayaq.
montumun hesabım çıxmadı. Mən getdim oradan götürdüm. Var, düz kəsməli, qısa ilə kəsməli. Hanı qolubu yoxdur. Bax, dayan. Bax, yaxşı çəli kəsməli. Hanı qolubu adı ona. O biri var, bir də almanın tumu olmadı, bax. Valla, bax, dayan. Sən Allah, qol dağına bir dənə alman tumu. Var, yaxşı, alma almaya bəndə, tum olmadı axı. Özünü seçdiniz. Onların içindən Asif müəllim özü seçdi. Alma almaya bəndə, var, yoxdur tumun. Deyərək tumun bütün yemişəm mi? O kərimdəki kərim yiyiz. Həb alır, alır. Həh, növbəti. Neçə ədəd? 2 ədəd. Yox, 3 ədəd. Sayması bu. Çürüymüş, o da uçdan olmalıdır, çürüymüş. Ona görə baxın, öncədən belə almanı... 2 ədəd. Yox, biz bilmirik həqiqətən hansıdır. Özünü seçirsiniz. İndi üçüncü ürəklimiz kimdir? Buyur, buyur. Üçüncü ürəklimiz. Hazırıq? Başlayaq. Bir əlinə. Ağzını şey qalmaq üçün də cəmi üçün stop. Həqiqət. Yenə siz üz-üzə gəldiniz. Biz də oyun oynadı bizdir. Siz iki mən oraxım gedəm. Oradan düşdü. Oradan tullanda düşdü. O top atanda deyir, düşür, şeyə düşür, çıxıb tullanıb düşür ha. Öncəsindən tum çıxmır, bir də tullanıb gedir. Adam mən nə mövcud oldu ki, mən tum çıxmadı. Bir qalmasın. Gördüm, seçdim oradan götürdüm. Neçə ədəd oldu? Mən son iştirakçımız qaldı. Ev sahibi. Sadiq müəllim. Sadiq müəllim, baxın, seçə bilərsiniz, dəyişə bilərsiniz fikrinizi, başqa alma götürə bilərsiniz. Və gördünüzsə ki, hansısa içində dəqiq yoxdur, artıq digər almaya keçə bilərik, problem yoxdur. Yəni, mən bu dənə gedib. Bu artıq sizin öz seçiminiz, bu artıq sizin öz qərarınız. Qərarlıyıq, o almada qərarlıyıq. Aydındır. 40 saniyə ərzində görək Sadiq müəllim. Hazırıqsa, başlayaq. Ev sahibimiz artıq müəyyən qədər tumları boş qabımıza belə deyək, seçdi, yığdı. Bizim iki iştirakçımız hərəsi 5 dənə toplayıb. Əgər Sadiq müəllim də 5-in toplasa 15 balı 3 yerə bölməyə razıyıq. Razıyıq. Yoxsa yarışı davam edəcəyik? Razıyıq. Razıyım, bak,
1 2 3 4 5 6 Bu da 7 Sahib müəllim, axır ki bu mərhələdə də sizi qalib gördük. Deməli, qırmızı almantım olmuyor. Biz də burada öyrəndik. Sizinlə bərabər biz də burada öyrəndik. Və 15 balımız Sadiq müəllim. Alqışlayaq. Finaldayıq və finalda bizim daha bir həyəcanlı oyunumuz var. Bizim isti-isti mərhələmiz var. Elə evə daxil